Ukraynadakı vəziyyəti sülh yolu ilə həll etmək olardı, lakin bu ABŞ və Britaniyanın istefa vermiş başnaziri Boris Johnson kimi siyasətçilər üçün sərfəli deyil. ARTV Axar Aza istinadən xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin deyil. Aydındır ki, mövcud vəziyyəti sülh yolu ilə həll etmək olar. Amma görürsən ki, bu nə ABŞ-a, nə də onlarla birgə səs-səsə verənlərə sərf etmişdir. Bu siyasətçilər əlbəttə ki, gələcək haqqında düşünmürlər və eyni zamanda Ukraynalıların taleyinə biganədirlər, Volodin bildirib. Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirməyi.